Gəncədə İqtisadi İnkişaf Nazirliyinin təşkilatçılığı ilə regional inkişaf, strateji hədəflər və perspektivlər mövzusunda beynəlxalq elmi praktiki konfrans keçirilib. Konfransın keçirilməsində əsas məqsəd regional inkişaf sahəsində Azərbaycanla Türkiyə arasında iqtisadi əməkdaşlığın daha da möhkəmləndirilməsi olub. Regional inkişaf, strateji hədəflər və perspektivlər mövzusunda Gəncədə keçirilən beynəlxalq elmi praktik konfransda Azərbaycan və Türkiyənin dövlət qurumlarının, elm ocaqlarının nümayəndələri və iqtisadiyyatın müxtəlif sahələrində fəaliyyət göstərən sahibkarlar iştirak edib. Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev regionların sürətlə inkişaf etdiyini, rayonlarda yeni istehsal, emal və infrastruktur sahələrinin yaradıldığını, sahibkarlıq fəaliyyətinin genişləndiyini bildirib. Regionların sosial-iqtisadi mənzərəsinin dəyişməsində dövlət proqramlarının xüsusi rolunu qeyd edib. İqtisadi İnkişaf Nazirinin müavini Niyazi Səfərov da dövlət proqramlarının icrası nəticəsində qeyri-neft sektorunun inkişafı, regionlarda yeni iş yerləri və müəssisələrin yaradıldığını konfrans iştirakçılarının nəzərinə çatdırıb, regional əməkdaşlığın əhəmiyyətini vurğulayıb. Azərbaycanda həyata keçirilən layihələr, inkişaf proqramları, inkişaf konsepsiyaları, xarici tərəfdaşlar, o cümlədən bizim Türkiyə həmkarlarımız tərəfindən böyük diqqətlə izlənilir. Onlar Azərbaycan təcrübəsinin mənimsənilməsində, müsbət əldə olunmuş təcrübənin Türkiyə Respublikasında tətbiq olunmasında olduqca maraqlıdırlar. Türkiyənin İnkişaf Nazirinin müavini Məhəmməd Ceylan Azərbaycanla Türkiyə arasında əməkdaşlığın daha da genişləndirilməsində regional inkişafla bağlı məsələlərin, eyni zamanda qarşılıqlı təcrübə mübadiləsinin faydalı tərəflərindən danışıb. Konfrans iştirakçıları geniş müzakirələrdən sonra Gəncə-Qazax iqtisadi rayonunda fəaliyyət göstərən bəzi istehsal və emal məsələləri ilə də tanış olublar. Ruqiyyə Nəcəfova, Əhməd Qədiroğlu, Səbuhi İbrahimov, xəbərlər.